Elin sözünde kaynar müzakere. Derli sen intihar ediyorsan. Mellim orada onu bir acılıyor, eve gelir. Niye iki almışsan bir acılıyor. Biz bu cinayetti. Fərqli fikirlər. Uşaqların tərbiyəsində ümumiyyətlə ailədən daha çox məktəbin təsiri böyükdür. Online təsirin mənə görə heç bir təsiri yoxdur. Oxumaqdan o qədər yorulurlar. Bəli. Toquşan məqamlar. Sosial şəbəkələrdə qızıl vaxtını boşuna keçirirlər. Ailədə də, kurslarda da, məktəbdə də uşaqları dəmir qəfəsdə görürəm. Bunun bir tərəfdə təhsilə dayanır. Çox çətin suallar qoyulur. Mayın 5-i saat 15:10-da. Bu da bir mədəniyyətdir ki, bu bizdə yoxdur. Kömək istəmək. Hədəf o idi ki, universitetdə 700 balla girəm. Sonra bu yoxdur. Bu... Sponsorlar: Halal Nemət, Min Bərəkət və The Times xaricdə təhsil.